Salam hörmətli kanal izləyicilərimiz. Bugün biz sizə Xırdalan şəhərinin tam mərkəzində Mərkəzi Parkın qarşısında yeni tikili 16 mərtəbəli binanın 5-ci mərtəbəsində ümumi sahəsi 65 kvadrat olan təmirli qazlı kupçalı bir mənzil təqdim edirik. Mənzil 3 otağa düzəlib, gördüyünüz dəhlizidir. İsti döşəmə üstündən mərmər granit. Deməli, başlayırıq buradan. Yataq otağımızdır. Belə bir geniş yataq otağımız var. Kombi xəttləri çəkilib, döşəmə laminat. Çox gözəl təmir olunub. 3 otağa düzəlmə mənzildir. Bütün kommunal xətlərlə təchiz olunub. Qupçalı, işlək lifti var, yaşayışlı binadır. Geniş uşaq meydançası var həyətin qarşısında. Yerin altında maşını saxlamaq üçün qaraj var. Yəni, bir ailənin rahat, sərbəst yaşaması üçün hər bir şərait qurulub. Bu gördüyünüz qonaq otağımızdır. Ümumi sahə 65 kvadrat, 3 otağa düzəlmə mənzildir. Burada mətbəx yığılıb. Mətbəx də isti döşəmədir. Qaz sayğacını görürsünüz. Sanitar qovşağı. Aksesuarlar qurulub. İsti döşəmədir. Və burada belə bir balaca bir otaq düzəlib, uşaq otağı qardırop kimi və yaxud da kabinet kimi istifadə eləmək olar. Qiyməti 64 min manatdır, kupçalıdır. Yeni tikili 16 mərtəbəli binanın 5-ci mərtəbəsində yerləşir. Bu mənzil haqqında ətraflı məlumat üçün bizim telefon nömrələrimizlə əlaqə saxlayıb məlumat ala bilərsiniz. Bugünə bu qədər, sağ olun.